Hepinize hoş geldiniz dostlar. Öyle siz de hoş gelmişsiniz uşaqlar. Buyurun, tez deyin görək kimsiniz və gələcəkdə kim olmaq istədiniz? Bilirsiniz niyə? Çünki sizin üçün çox maraqlı oyunlar hazırlamışam və oyunlara tez keçid almaq istəyirəm. Buyur dostum. 28 nömrəli tam orta məktəbin 4-cü sinif şagirdi Əliyeva Zəhrəxanım böyüyəndə həkim olmaq istəyirəm. 28 nömrəli tam orta məktəbin 4-cü sinif şagirdi Heydərova Rəqsəni böyüyəndə həkim olmaq istəyirəm. 28 nömrəli tam orta məktəbin 4-cü sinif şagirdi Abbasov Vaqif böyüyəndə polis olmaq istəyirəm. 28 nömrəli tam orta məktəbin 4-cü sinifin şagirdi Abbasov Vaqif böyüyəndə rəssam olacaq. 28 nömrəli tam orta məktəbin 4-cü sinif şagirdi Orcava Səma. Mən böyüyəndə həkim olmaq istəyirəm. 28 nömrəli tam orta məktəbin 4-cü sinif şagirdi Məmmədov Gülçin böyüyəndə müəllimə olmaq istəyirəm. 28 nömrəli məktəbin 4-cü sinif şagirdi Nərimanov İmin böyüyəndə polis olmaq istəyirəm. 28 nömrəli məktəbin 4-cü sinif şagirdiyəm Kərimov Rasim böyüyəndə polis olmaq istəyirəm. Lap yaxşı, indi isə hamınızın diqqəti ekrandasın, çünki oyunlarımız başladı. Əvvəllər biz səbət top atma, yaxud da ağay baxmadan top atma oyunu oynayırdıq. Amma bugün istədim oyuna biraz fərqli diqqətim. Narahat olmayın, elə bu oyunda çox maraqlı olacaq. Qarşımda nə qədər top görürsünüz? Səbət dolu! Bəli, səbət dolu. Mən bu topların hamısını... Ax, belə, belə ətrafa yeyəcəm ki, səpələnsin. Görürsünüz necə? Amma heç kəsin əli topa dəyməyəcək. Yalnız oyuncularımızdan başqa. Oyuncularımızın əlində səbət. Bax, mənim yerə səbələdiyim toplar bir-bir səbətlərini yığacaqlar. Bir daha deyirəm, heç kəs yerdən kömək etməsin. Əks halda xal qazanmayacaqsınız. Oy, xal demişkən, kim oyunun sonuna qədər səbətinə daha çox top yığa bilsə, məndən 30 xal qazanacaq. Bəli, bəli, düz eşitdiniz. Amma sizdən bir xoşum var. Oyunun sonuna qədər çox xoş edirəm. Oyuncularınızı dəstəkləyin. Deyin görün dostlar, bunu başara biləcəksiniz. Bəli! Elə isə dostlarımızın dəstəyi ilə oyun zamanı deyirəm. Bəs siz dostlar? Gəncə! Düzdür, əyləncəli olmayına baxmayaraq yorucudur da. Bilirəm necə yorulmuşsunuz topların ardınca qaçmaqdan. Amma narahat olmayın, indi mənim də toplar, səbətdəki toplar sayıb qalbi mənləşdirəcəm. Amma bunun üçün dostlar, sizin köməyinizə ehtiyacım olacaq. Gəlin səbətdəki topları birlikdə sayaq. Günəş komandasının səbətdəki topları sayıram. Dostum, əlində tut, mən də bir-bir göstərəcəm. Gəlin birlikdə. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18.
34, 35, 36, 37, 38, 39, 40, 41, 42, 43, 44, 45, 46, 47, 48. Hiç de bir stil dostum. Aferin sana. İndi gelin keçek. Ay Yıldız komandasının səbətindəki kitabları saymağa. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29, 30, 31, 32, 33, 34, 35, 36, 37, 38, 39, 40, 41, 42, 43, 44, 45, 46, 47, 48, 49, 50. Təbrik edirəm səni dostum, çünki sən qalibsən və 30 xalı qazanmağı bacardın. Sən isə üzülmə dostum, eybi yox. Qaşda nərəsi çox maraqlı oyunlar gözlər. Aferin bir daha, buyurun əyləşin yerlərinizdə. Dostlar, çox xoş edirəm, heç bir az olsun gülün. Nədir yoxsa ikinci oyuna keçid almaq istəmirsiniz? İstəyir! Odur ki, gəlsin ikinci oyunumuz. Dairə oyunu. Hər oyunda olduğu kimi bu oyunda da iki dostumuz üçdə gəzində dairələr fırlatmalıdırlar. Həm yerə salmadan, həm də dayanmadan. Oyunun sonuna qədər, yəni vaxtın sonuna qədər bunu bacara bilən dostumuz məndən 40 xal qazanacaq. Bir daha deyirəm, oyun zamanı heç bir dəfə də olsun dairəni yerə salmamalısınız. Əks halda xal qazanmayacaqsınız. İndi kim bu oyunda özünü qalib görürsə, baxır gəlsin mənim yanıma. Hazırsınız dostlar? Bəli. Dost, siz deməyəsiniz, buna deyəcək. Hazırsınız dostlar? Bəli. Dostlarımız da hazır olduğuna görə bizə düşə bircə onları uğurlar diləmək. Uğurlar. Yeah.
ki dozamızı oyunlar yeni yedirken çok çetini çekirler. Ama neyini mektulat gelin kendimizi bozmayak. Unutmayak ki bu bir oyundur. Ve keçi dalak tez üçüncü oyna. Turnik oyunum bildiğiniz gibi bizim oyunlarımızı dozlarımız özenle məhsul şəkildə yerini yetirirlər. Burada elə dozlarımız olub ki, oyunu çətinliklər yerini yetiriblər, asanlıqla yerini yetirənlər də olub, hətta maraqlı yerini yetirənlər də olub, bizi çox güldürənlər də olub. Məsələn, keçən həftələrin birində bir dostumuz mənə dedi ki, mən bu oyunda iştirak etmək istəyirəm. Mən də razı oldum. Elə nə yaxşı ki, razı olmuşam. Oyunun sonunda bizi o qədər güldürdük ki, həqiqədən çox gülməli idi. Oy, dostlar, hamınıza salamlayıram. Necəsiniz? Ben de qeyd etmək istəyirəm ki, bizim dostlarımızın efrini maraqlı və bir o qədər də yadda saxlayın etmək siz dostlarımızda nasıldır? Salam əlbinizə. Sizə bir daha minnətdaram ki, nə yaxşı ki varsınız. Və demək istəyirəm ki, bugün bu oyunda kim iştirak edəcək? Buyursun buraya. Gəl dostum. Bilirəm, oyunun qaydalarını bilirsiniz. Amma mən yenə də qısaca olsa məlumat verməliyəm. 3 dəqiqə ərzində, bax bu turnikin üzərində, əlləriniz və ayaqlarınızın üzərində asılı vəziyyətdə durmalısınız. Və vaxtın sonuna qədər bunu bacara bilən dostumuz məndə 50 xal qazanacaq. Bacaracağınıza da əminəm. Çünki bu elə bir oyundur ki, axır vaxtlar dostlarımız bu oyunda bərabərə xal qazanırlar. Bir daha deyirəm, bacarıb bacarmayacağınızı deyə bilmərəm. Bu sizə nasıldır? Dostlar, diqqətiniz məndə olsun. Deyirəm ki, bacarıb bacarmayacağınızı deyə bilmərəm. Ancaq sizə bol-bol uğurlar arzulaya bilərəm. Oyun başladı. Buyurun oyuna.
Çətinliyinə baxmayaraq, dostlarımız bu oyun etdəsində əla gəldilər. Beləliklə, siz oyunu yenə yetirdiniz. Mən də söz verdiyim 50 xalı. Bax, elə hər ki komandaya da verirəm. Aferin sizə! Bilirəm, qolunuz necə yorulub. Ona görə sizi yerlərinizə göndərdim ki, dincəlin, qoyun qolunuzun ağrısı keçsin. Çünki mən yubanmadan köçüdə alıram 4-cü oyuna. Bowling oynayacaq. Komandamızın son cistatçılarını yanıma dəvət edirəm. Buyurun buraya. Mən də oyunun qaydasını izah edim. Diqqətiniz məndə olsun. Siz qarşıda nə qədər çəkib görürsünüz, hamısını artırmalısınız. Özdə bax bu səbətdəki toplardan istifadə edəcəksiniz. Nə qədər istəsəz top ata bilərsiniz. Amma oyunun əsr qaydası onda nə barədir ki, daha az gecə keqilən hamısını aşırda bilən dostumuz qalib olacaq. Aydındır dostlar. Bəli. Sağınız var? Xeyr. Hə, bir də, yadından çatdım deməyi. Daha az gecə köqüllərin hamısı aşırda bilən dostumuz məndən 70 şal qazanacaq. Və salam, qadrlarımız bunlardan ibarətdir. Dostlarımız da hazır olduğuna görə oyun zamanı deyə bilərəm.
evlərin hamısını aşırdan. Ay ıldız komandası oldu. Ancaq günəş komandasına olan dostumuz 25 gecə kegilən hamısılaşırdı. Aferin! Və 70 hal qazanmaq bacardın dostum. Aferin sənə bir daha. Sözü üzülmə dostum. Çünki biz finala gedirik. Final oyunda dostlarımızı çox yorucu bir oyun gözləyir. Odur ki, siz aranızda seçim edin kim bu oyunda iştirak edəcək. Mən də oyunun qaydasını izah edim. Deməli, bu oyunda iki dostumuz, yəni xalı çoxlan iki dostumuz, bax bu dağın başına qalxıb bayraqları bir-bir götürüb, digər dağın başına sancacaqlar. Bir bayraq 10 xal olduğundan toplamda 100 xal qazanacaqsınız. Bu da sizi həftəni qalib edəcək. Amma oyun zamanı kəndidən möhkəm əks halda yıxıla bilərsiniz. Mən də sizin yıxılmağınızı istəmirəm. Məsələn, oyunlarımızın qaydası bundan ibarətdir. Siz aranızda seçim edin kim oyunda iştirak edəcək. Mən də oyuna keçid alım. Buyurun, buyurun. Bilirəm, çox yorulmuşsunuz. İnanın mənə, sizi belə yorğun görəndə özüm də çox pis oluram. Və bu yorğunluğun üstünə binizə xal verib, binizə isə verməmək mənim üçün çox çətindir. Amma nə yaxşı bu günləri olmadı, bilirsiniz niyə? Çünki dostlarımızın hər ikisi də bərabərə qaldılar və... Dostlar, indi isə gəlin, sizin hamınız mənim yanıma. Buyurun, bura. Bilirsiniz də, bizdə yalan olmaz. Siz, biz burada necə oyunlar oynayırıqsa, elə də çəkib sizə göstəririk. Və çalışın hər zaman, yəni deyək ki, indi siz qalib olmasanız belə, çalışın hər zaman bir-birinizin uğruna sevinin. Çünki biz sizi bura üzülməyiniz üçün yox.
əylənməyiniz üçün, dostunuz qədrini bilmək üçün çağırmışıq. Və gəlin, bir oyun üçün bir-birimizin qəlbinə toxunmayaq. Amma çox sevinirəm ki, bugün elə bir şey heç nə olmadı. Çünki dostlarımız hər ikisi də bərabərə hal qazandılar. Özüm də hiç inanmırdım ki, belə olar. Amma dostlarımız hər ikisi də bir daha eyni qazandılar. Hər birinizi təbrik edirəm. Və üzümü ekran başındakı dostlarımıza tutub deyirəm ki, dostlar, siz də çalışın hər zaman bir-birinizin uğruna sevinin, əylənin və dostlarınızın qədrini bilin. Odur ki, gəlin birlikdə ekran başındakı dostlarımıza sağ olaşaq. Birlikdə sağ olun, hələlik!